Dəyərli dostlar, nə azdır, nə çoxdur. Qiymətimiz 55 minə hazır gözəl bir dənə həyət evimizin çəkilişindəyik. Bəli, evimizin həyətinə rahat 2 dənə maşın daxil olunur. Dövlətin şirin suyu, qazı, işığı, bütün kommunallərə hamısı tam sayğacla təhvil verilir. Evimiz, dəyərli dostlarım, mən sizə axırda bir məlumat verəcəm. Bir dənə sürprizim var ki, heç ev yiyəsinin ondan xəbəri yoxdur. Bax, dəyərli dostlar, axıra qədər izləyin. Qiymət dedim 55 min. Real alıcıya endirim də eləyəcəyik. Bunu mən sizə ətraflı məlumat olaraq deyirəm. Sonda da bir dənə sürprizim var ki, ona axıra qədər izləyənlər biləcək. Ola bilər ortada da deyərəm. Bax, amma izləyin da bu evi izləyin. 55 minə hazır. Yola yaxın, marketə yaxın, dükana yaxın 20 metr dükandan arası var. Məktəb, bağça hamısı evin yaxınlığındadır. Evimizin podvalına qədər işıq sistemi, baxın, toklar hamısı çəkilibdir. Tam necə lazımdır, superdir. Kombi xəttlərimiz hamısı podvaldan aparılıbdır. İstilik sistemi çox gözəl çəkilibdir. Evimiz koridor sistemli, yerdən hündür kürsülü 3 otaqdan və qoşa daşla tikili bir həyət evidir. Yaşayış yeri çox gözəldir, qolum qonşusu əladır. Dəyərli dostlar, sürprizi unutmayın ha. Axırda deyəcəm, ola bilsin ortada da dedim. Gəlin hələ evə bir baxağın. Ondan sonra sürprizi sizə açıqlayacağam. Evimiz krallara layiq koridor sistemli, super geniş, tam təmirli həyət evidir. Radiatorların bir dənə xəttlərinə baxın. Əla bax. Super bir ev axtaranlar gəlsinlər bu evi əldə eləsinlər. Analar, bacılar. Bacım, bacım. Bacım, bacım. Görsən? Bax, evimizin bir dənə mətbəxinə bax. Gözəl bir dənə mətbəxdir. Super təmirli. Otur, dur, ye, iç, pişir, düşür. Bax, nə işin var elə burada gör. Yəni super bir mətbəx. Əla da avantajlı bir evdir. Keçən evimizin qonaq otağına. Analar, bacılar, qardaşlar, qardaşlar. Baxın, burada evimizin nə idi? Geniş, böyük bir dənə zalıdır. Super bir zaldır. Genişdir, rahatdır, tam aboylanmış formadadır. Real alıcılara qiymətdə endirim eləyəcək. Yəni ona heç şəkkiz olmasın ha, heç şübhəz belə olmasın ha. Gəlin inşallah bu evləri əldə eləyəndə, bax evimizin yataq otağı. Nə boyda geniş iri bir otaqdır. Hər bir funksiyalardakı öz qaydasındadır ha. Real alıcını prosto bir dənə gözləyir. Ev yanırdı. 60 minlik evdir, 55 minə verir. Real alıcıya endirim də olacaq. Plus bax sizə açıqlamanı verirəm. Sürprizimə hazır olun dəyərli dostlar. Sürprizim sizə nədir? Bu evi istəyərsiniz, gələsən illüstrları yerində. İstəyərsən gələsən qoxuna mebeli yerində. İstəyərsən gələsən kombi radiatorlar yerində. He? İstəyirsən aksesuarlar, tualet hamamın bütün aksesuarları yerində. İstəyirsən bunu? Bax istəyirsənsə bir dənə mən hə denə. Bir dənə mən hə denə. Mən sənə onları bax 60 minə, 60 minə kombi radiator, qoxuna mebeli, illüstrlarına qədər, illüstrlarına qədər hamısını tamı tamına, bax aksesuarlarına qədər, tualet hamamının aksesuarlarına qədər tamı tamına hazır bir vəziyyətdə təhvil verim getsin. Bax buna qədər deyirəm ha, kimin ki əlində olur birdən baxırsan ki, almaq istəyirsən gəl 55 minə belə bir vəziyyətdə götür. Qiymətdə endirim də eləyirəm ha, bax belə bir vəziyyətinə. Əgər sən desən ki, yox, vaxtım yoxdur, qardaş, heç mən alsam mənə sərf eləməz. Sən elə bu dediyin qiymətlə sərfəlidir. 60 minə gəl, bax 60 minə gəl. Qoxuna mebeli, kombi, radiator, tualet hamamın aksesuarları, bir də illüstrlarını yığıram sizə təhvil verirəm. Necədir? He? Necədir? Əgər xoşunuza gəlirsə dostlar, təcili və təcili rəylərdə də qeyd eləyən, gəlin bu mükəmməl ev sizin olsun. İstəyirsən 55 minə real alıcıya endirimlə, istəyirsən gəl 60 minə sənə tam tamına hazır. Bax, kombini qoyuram, üstüyün vururam. Evin aksesuarlarını yığıram, kuxuna mebelini yığıram, bir də ki illüstrları taxıram. Xoşa gəlmirsə, öz özü zövqünlə istəyirsənsə, gəl özün elə. Yox, istəyirsənsə biz eləyək, bez problem, yəni qulluğuzdayıq. Yəni hər avantajı mən sizə dedim ki, tam biləsiniz. Məhəllə sərin, məhəllə yaşıllığı məhəllə, market dükan yaxın, asfalt marşrut yaxın, məktəb yaxın da nə istəyirsiniz? Buyurun, gəlin inşallah Allah alanın da, satanın da xeyrini versin.